Salam, hər birinizi xoş gördük. Efirdə mən, Ülker Abbaszadə. Bugün olan xəbərləri diqqət edəcək çatdırıram. Deputat Hadır Əcəblə ailələrin dağılmasında Facebook-u günahkar bilir. Azərbaycanda ailələrin dağılmasının səbəblərindən biri Facebook-dur. Bura digər saytlar da daxildir. Bunu Milli Məclisdə Azərbaycan Ailə Modeli, Müasirlik və Dəyərlər mövzusunda keçirilən dinləmədə Parlamentin Əmək və Sosial Siyasət Komitəsinin sədri Hadır Əcəbli deyib. Komitə rəhbəri qeyd edib ki, bu istiqamətdə maarifləndirmə işləri aparılmalıdır. Gənclərə ailə nədir, onu başa salmaq lazımdır. Avro ilə faiz qazanan məmurların adları açıqlanıb. Arif Əskərovun oğlunun adının keçdiyi işdən sensasiyon faktlar. Arif Əskərovun baldız oğlunun məhkəməsi davam edir. O da dələduzluqda ittiham edilir. Bakı Ağır Cinayətlər Məhkəməsində küllü miqdarda dələduzluqda təqsirləndirilən Rahib Hüseynovun cinayət işi üzrə məhkəmə iclası davam etdirilib. Hakim Mirzə Xankişiyevin sədirliyi ilə keçirilən prosesdə hakim elan edib ki, Rahib Hüseynov məhkəməyə gündəlik xərcləri və görülən işlərlə bağlı ayrılan məbləğləri qeyd etdiyi kitabları məhkəməyə təqdim edib. Rahib Hüseynov 2013-cü ildə həbs edilmə öncəyə qədər həmin kitablarda görülən işlərlə, alınan məbləğlərlə bağlı qeydlər yazıb. Məlum olub ki, həmin 5 kitabda ayrı-ayrı şəxslərdən aldığı, iş üçün ayrılan milyonları qeyd edib. Oliqarxların zəbt etdiyi torpaqlar əllərindən alındı. Siyahın növbəti sujetimizdə. Azərbaycanın bəzi rayonlarında 1000 hektarlarla əkinə yararlı sahələr, örüş yerləri hasarlanıb və illərdir toxunulmaz ərazilər kimi zənginlərin mülkiyyətində saxlanılır. Əmlak məsələləri Dövlət Komitəsi illərdir hasarlanıb becərilməyən kənd təsərrüfatı təyinatlı iri torpaq sahələri barədə sərt tədbirlər görməyə başlayıb. Boş və fəaliyyətsiz qalan torpaqların yenidən əkin dövrəyəsinə qaytarılması istiqamətində təhlillər aparılıb, aşkar edilən bəzi torpaqlar geri qaytarılıb. Aparılan monitorinqlər nəticəsində 44 rayon üzrə 1500-ə yaxın hüquqi və fiziki şəxs tərəfindən kənd təsərrüfatı təyinatlı torpaqların səmərəsiz və ya ümumiyyətlə istifadəsiz qalması faktları aşkarlanıb. Aparılan tədbirlər nəticəsində 255 min hektara yaxın istifadəsiz qalmış kənd təsərrüfatı təyinatlı torpaqlar geri qaytarılaraq təkrar istifadəyə verilib. Aktrisa Mehriban Xanlarovadan şok açıqlama. Bəzi məmurlar məni hədələyir. Əməkdar artist Mehriban Xanlarova təhdid olunur. O, efir vasitəsilə Mədəniyyət Naziri Əbülfəz Qarayevə müraciət edib. Mehriban Xanlarovanın sözlərinə görə, aktrisanı ölkədən sürgün etməklə təhdid edirlər. Mən rəsmi qaydada müraciət etmişəm. Oradan da bugün bildirdilər ki, bir ay sonra cavab veriləcək. Əgər mənim yaşamağımda, hər şeyimdə təhdid varsa, dərdimi kimə deməliyəm? Əməkdar artist adını əlimdən almaqla, ölkədən sürgün etməklə, pambıqla başımı kəsməklə, efirdə qadağa qoymaqla qorxudurlar. Günün sonuncu xəbərini diqqətinizə çatdırırıq. Jurnalist Əfqan Sadıqov azadlığa buraxılıb. AzLTV saytının təsisçisi və redaktoru Əfqan Sadıqov sərbəst buraxılıb. O, mayın 22-sində azadlığa çıxıb. Qeyd edək ki, AzLTV saytının təsisçi və redaktoru Əfqan Sadıqov 2016-cı il noyabrın 22-sində saxlanılıb. Ona qarşı Cinayət Məcəlləsinin 127.2.3 xuliqanlıq niyyəti ilə təhlükəli üsulla sağlamlığa qəsdən az ağır ziyan vurma maddəsi ilə ittiham irəli sürülüb. Əfqan Sadıqov icra hakimiyyətində bir qadına xəsarət yetirməkdə təqsirləndirilsə də, o ittihamı qəbul etmir. O, 2017-ci il yanvarın 12-sində Cəlilabad rayon məhkəməsinin hökmü ilə 2 il 6 ay müddətinə azadlıqdan məhrum edilib. Ali məhkəmənin qərarı ilə onun cəzası 1 il azaldılıb. Bugün olan xəbərlər bu qədər. Sağ olun, salamat qalın.